Mən bu son gündə başa düşdüm ki, 44 günlük vətənpərvərlik paketi sona çatdı. Bəzi qurumlarda biz niyə? Düşünmürlər ki, bu oğlan hər ay 1800 manat krediti var, bunun kommunalı var, bunun ərzaqı var, bunun gündəlik tələbatı var. Sadəcə səbr elə, səbr elə deməklə deyil. Nə vaxta qədər? Harayacaq? Necə? Yaxşı, bir ay yola verdin, iki ay yola verdin, ondan bundan borc xərc. Gəldin, volt oldun, üç dəfə sənə karapka getirdilər, ərzaq qoymaqla deyil. Bir gözlə nə qədər saç qırxarsan? Yorulmur bir göz. Evə bax yine, hər ay kredit ver yine, banka da gelsen deyip banka da deyir ki, anavın adına da bank, sənlik deyir ki. Bəs düşünmürsən ki, mən 3 ay burada olmayanda, mənim tək anama sən gəlib burada bir tikə çörək verdin, yox. Hayf, Allah, hayf.